Azərbaycanın hakimiyyət təmsilçiləri İlham Əliyev və ailəsi 2,9 milyard dollar dəyərində çirkli pul yuyub. 2012 və 2014-cü illər aralığında ölkənin hakim elitası məxfi çirkli pullar fondundan istifadə edib. Bu haqda Mütəşəkkil Cinayətkarlıq və Korrupsiyaya Qarşı Jurnalist Layihəsi OCRP-nin Azərbaycanın pul yuyan maşın adlı yeni araşdırmasında yazılıb. Araşdırmada bildirilir ki, Azərbaycanın kleptokrat hakim zümrəsi Avropa rəsmilərinə rüşvət vermək, dəbdəbəli və bahalı əşyalar almaq, həqiqəti gizlətmək və başqa məqsədlər üçün milyardlarla dolları dövr edib. Azərbaycan hökumətinin mövqeyini dəstəkləmək üçün azı 3 Avropa rəsmisinə və hakimiyyəti məth edən biznesmenlərə də bu puldan pay düşüb. Bu şəxslər öz məqsədləri üçün bəzən hətta UNESCO və AŞPA kimi nüfuzlu təşkilatları da hökumətin PR üçün hərəkətə gətirə biliblər. Azərbaycanın pul yuma maşını təkcə siyasətçilərə pul verməyib. 2014-cü ildə Hülux, CNN televiziyasının prodüseri olmuş Sejer Eckhart'ın Birləşmiş Ərəb Əmirliklərində olan bank hesabına 2,6 milyon dollar köçürüb. Sözü gedən zaman kəsiyində Azərbaycanda 90-a dək insan haqları fəalı, müxalifətçi və jurnalist siyasi motivlərlə həbsxanalara atılıb. Azərbaycanın pul yuyan maşınını əsasən Birləşmiş Krallıqda qeydiyyatdan keçən proksi şirkətlər təşkil edir. Bunlar Hilux Service LP, Polux Management LP, LCM Alliance LLP və Metastar Invest LP-dir. Avropanın iri maliyyə təsisatlarından olan Danske Bank həyəcan siqnalı verməli olduğu halda pul köçürmələrinə göz yumub. Bu bankın Estoniya filialı sözü gedən pul yuyan maşının 4 şirkətinə xidmət göstərərək milyardların onun hesablarından keçməsinə şərait yaradıb. Bu pul axınının böyük bir hissəsinin son mənzili naməlumdur, lakin sənədlər milyonlarla dolların dünya boyunca müxtəlif şirkət və fərdlərin bank hesablarında oturduğunu göstərir. Araşdırmada iddia edilir ki, pulları almalı olan şəxslərin arasında hökumət postları tutan tanınmış azərbaycanlılar da var. Yazıda Azərbaycan Başnazirinin birinci müavini Yaqub Eyyubov, məmur Əli Nağıyev və millətvəkili Cavanşir Feyziyevin adı keçir. Milli Məclisin deputatı Cavanşir Feyziyevin əczaçılıq şirkəti olan Avromeda 130 milyon dollar getdiyi bildirilir. O, bu pulla Avropa İttifaqından olan siyasətçilərlə əlaqələr yaratmalı idi. Bəzi pullar birbaşa Azərbaycan hökumətindən gəlib. Fövqəladə hallar, müdafiə və milli təhlükəsizlik nazirlikləri 9 milyon dollar köçürüblər. 29 milyon dolları Rusiyanın silah şirkəti Rozoboran Export göndərib. Pulun yarısı isə Beynəlxalq Bankdan müəmmalı şirkətin hesabından gəlib. Bak Telekom MMC-nin adı mobil telefon nəhəngi Bak Telekomun adına oxşasa da, bunlar eyni şirkət deyil. Həmin bu Bak Telekom şirkəti 2013-2014-cü illərdə pul yuyan maşına 530 dəfəyə ümumilikdə 1,4 milyard dollar köçürüb. Bak Telekomun Azərbaycanın hakim elitasına bağlı olmasını deməyə əsaslar var. Şirkəti Rasim Əsədov yaradıb. Səbail rayon prokurorunun qardaşı olan Rasimin biznes tərəfdaşı, birinci vitse-prezident Mehriban Əliyevanın yaxın qohumudur. Digər proksi şirkətlər isə Faberlix LP və Jetfield Networks LTD-dir. Azərbaycanın lehinə lobbiçilik edən İtaliyalı deputat Luca Valontiyə rüşvət verilməsi ilə bağlı işdə də adları çəkilən bu şirkətlərin Azərbaycanın hakim rejimi ilə birbaşa əlaqələri var. Hesabatda deyilir ki, real şirkətlər də pul köçürüb. Bunların çoxu Azərbaycanda böyük layihələrin iştirakçısıdır. Tikinti şirkəti olan Pano Açıq Səhmdar Cəmiyyəti Azərbaycan hökuməti və Heydər Əliyev fondu ilə birlikdə iş görür. Şirkət pul yuma maşınına 3,2 milyon dollar köçürüb. Britaniyada yaradılmış Faberlex LP şirkəti Azərbaycanın pul yuma maşınına 169 milyon dollar göndərib. Faberlex-in sahibi 51 yaşlı Azərbaycan vətəndaşı Məhərrəm Əhmədovdur. Azərbaycan pul yuyan maşınının əsasında duran Hilux Service və Polux Management də onun adınadır. Maraqlısı budur ki, bu şirkətlərin sahibi Məhərrəm Əhmədov milyarder və ya milyonçu deyil. O, maliyyəçi və ya iş adamı da deyil. Başı yaxınlığında quşçuluq fabrik ərazisindəki evində yaşayan Məhərrəm sıravi sürücüdür. Böyük Britaniya parlamentində müxalifəti təmsil edən Leyboristlər və Liberal Demokratlar Partiyasının rəsmiləri öz hökumətlərindən rəsmi Bakının korrupsiyasına görə izahat, pul yuma və lobbiçilik işlərinin araşdırılması və ofşor zonalarda korrupsioner dövlət rəhbərləri üçün yaradılmış cənnətin qapadılmasını tələb edirlər.
Azərbaycan Prezidentinin mətbuat xidməti bu araşdırma haqqında açıqlama verib. Stat. Yazıların arxasında George Soros və erməni lobbisi dayanır. Statın sonu.